Salam əziz və hörmətli həmvətənlərim, əziz Azərbaycanlılar, sizi xoş gördük. Mən İnsaf Əli Hidayət bir ayrı cuma günü də Günas TV vasitəsilə sizlərin evlərizə, ocaqlarınıza qonaq gəlmişəm. Ümid edirəm ki, ürəkləriniz də ocaqlarınız kimi isti olsun, həmişə ocaqlarınız abad olsun, üstündə yeməklər, şişməklər qaynasın. Bu həftədə, o birisi həftələrə tay çalışacağım bir mövzu haqda danışaq və qonağımız olacaqdır. Türkiyəlilərlə İranlıların fərqləri bu həftənin mövzusudur. İranlılarla Türkiyəlilərin fərqləri. Bu çox önəmli bir mövzudur məncə. Çünki iki qonşudurlar əslində, iki dövlət qonşudurlar. Amma hər ikisində də müxtəlif millətlər, müxtəlif dillər və dinlər var. Bunlar ikisinin də əsli dini İslamdır. Amma baxışları, həm dövlət baxışı, həm mətbuat, media baxışı və həm də xalqın baxışı bu azlıqlar dediklərinə nədir? Bu dinlərə, dillərə, etniklərə, qovumlara, nəcadlara nədir? Görəsən, İranın mediasının Türkiyə xalqı üzərində əsəri var, yoxsa Türkiyə mediasının İran üzərinə əsəri var. Tarixən həmişə belə olubdur ki, İran Türkiyədən təsir alıbdır. Hətta əgər İran adlanan məmləkətdə bir hərəkət başlanıbsa, çox istisnai bir halda olub ki, Türkiyədən gəlməsin. Həmişə Türkiyə ya Osmanlı bir zamanlar İranda değişik qaynaq olub. Bu mövzular haqda əziz dostumuz və Günas TV-nin yazarı Məhbub Əmrahi bir gözəl məqalə yazdı. Bu məqaləni mən dəfələrcə oxudum, amma çox sevdim. Bunun içində çoxlu fikirləri xülasə olaraq qoyubdu meydana. Bu fikirlər açılmalıdır məncə. Əmrahi cənabları illərdir ki, Türkiyədə yaşır və Türkiyənin insanlar orada dərs oxuyub, yuxarı təxəssüs sahibidir, döktür olubdur, iş güc sahibidir, ərz edəyim xidmətdə bir siyasi aktivdir, eyni halda ictimanı tanır, olanın xüsusən öyrəncilərin, universitə ya danışqa öyrənciləri ilə alveri vardı, gəlgedi vardı, onların ruhiyyələrin, onların fikirlərin yaxcı bilir. Hətta bir-iki dəfə mənlə xüsusi danışanda demişdi ki, bəzi sözlər demişdi, amma bu məqalədə onları çox kiçik vəziyyətdə qoyubdur. Çox maraqlı olar bu məqalə haqqında biraz danışaq. İcazə buyursaz, Əmrahi cənabları indi qonağımızdır. Günas TV-nin əsri şəhərdəki studiyosunda bizim qonağımızdır. Salam ərz edirəm, canım Əmrahi. Salam ərz edirəm Sayın İnsaf Əli bəy Hidayət və dəyərli seyircilərimizə. Üzr istəyirəm, mən söhbətin başında bir teknik nədəndən dolayı mən söhbətlərinizin bir qismini qaçırdım maalesef. İşqalı yox deyil, çünki sizin məqaləsə görə danışacağıq. Sizin məqaləs mənə çox cəlib idi. Mən istərdim ki, bir sualla başlayaq, amma sualdan sonra ikimiz bu bəhsi aparaq qabağa. Çünki bu bəhsdə mənim də nəzərlərim var, sizin də nəzərləriniz vardı. Bəzən üst-üstə düşür, bəzən ayrı-ayrı olur, amma çox yaxşıdır. Birinci sualım budur ki, siz Türkiyəni güya bu məqalədə bölmüsünüz. Məqalənin ortasında Türkiyə-i Novin, əlbəttə deyim ki, məqalə fars dilində yazılıbdır. Dostlarımız ki, türkçü dilini başarmırlar, eləyə bilər bu məqaləni oxusunlar fars dilində. Türkiyə-i Novin deyəndə, yəni yeni Türkiyə ya çağdaş Türkiyə deyəndə amacınız nədir? Nə fərqi vardı əski Türkiyə ilə ya keçmiş Türkiyə ilə nə fərqi var modern Türkiyənin? Sayın İnsaf Əli bəy, burada bir məsələ var. Bəzi ölkələr var. Sanki bunların tarixləri sürəklilik içərisində, yəni tədavvum tarixi içərisində bəlli bir dönəmə dayanır. Türkiyə o ölkələrdən biridir ki, bunun tarixi Osmanlının
quruluşuyla başlayır. Yəni modern Türkiyənin kökənini bəhs edirəm. Burada türklərin tarixinin kökənindən söz getmir. Yəni bəhs elədiyim şey bu Anadolu torpaqlarında qurulan bir türk dövləti ki sultanlıq şəklində qurulur, krallıq şəklində qurulur və bu gəlir 1923-ə qədər devam tapır ve o devam tapdığı dönemler içerisinde birçok tarihi aşamalar özünde getirir bazı siyasi yani birçok siyasi dönemler atlatır ancak gelir 1923'te biz o ile geldiğimizde birinci ve ikinci meşrutiyeti Osmanlı'da gördüğümüzden sonra bunun Türkiye ile bitişmesi bu anlama gelir ki Türkiye Cumhuriyeti'nin tarihi yani o kimliksel tarihi, Türklük tarihi ve din olarak mesela İslam tarihi, Türklerin buradaki Türklerin Müslümanlık tarihleri bunlar bitişik halinde Osmanlı'nın tedavumudur. Yani Osmanlı'nın tedavumu şeklinde gelip de kurulubdur. Necə ki birden İran'ın hakkında bunu Səfəvi dönemine bağlayırlar. Yani bu modern İran'ı Səfəvi dönemine bağlayırlar. Tarixi yani 500 illikdir. Osmanlı'nınki de 700 illikdir. Bu mənada qəsd eləmişəm mən. Elbette bunu da bilməliyik ki, İran'da tarix 1925'de qəsb olubdu. Yani Səfəvilərdən gələnəksəl gələn o sultanlıq sistemi Türk hoviyyətindən əlindən alınıbdı, qəsb olunubdu, Fars hüviyyətinə verilibdi. Buradakı fərq bu iki ölkə arasında budur. Bunun üçün biz örnək olaraq da Avropada deyəcək olsaq, mən zənn edirəm ki, İngiltərənin tarixinin özünü, o əlbəttə 100 ilin savaşları deyərlər onlar, 100 ilin savaşları var Fransa ilə İngiltərə arasında. Əgər biz o dönəmdən, yəni öncəyə Magna Carta'nın 11-ci yüzillərdə yazıldığını göz ardı etsək, İngiltərənin özünün də bir 600 illik tarixi var. Və yaxud Rusiyanın bir 600 illik tarixi var. Tatar imparatorluqlarının çöküşü ilə başlayan bir tarixi var. Bu mənada deyil ki, Ruslar ondan öncə tarixdə yox idilər. Ya Rus kimlikli bir dövlət yox idi. Və bu türklər üçün də keçərlidir. Bu mənada deyirəm ki, o coğrafiyada o kimliyin formalaşıb, modern döneme geçişinde bir süreçliliş halinde olan son devletleri Osmanlıydı. Modern Türkiye'den bahsettiğimiz şey o zaman bu anlamda Türkiye Büyük Millet Meclisi'nin kurduğu Türkiye Cumhuriyeti devletidir ve bu devlet 92 ildi ki çeşitli siyasi dönemler atlatıp ama bir sobat içerisinde, bir sabitlik, istikrar içerisinde günümüze kadar gelipti. Kestirdiğim şey budur. Yani indi siz aslında Atatürk dövründen danışırsınız, başlanan dövründen danışırsınız, yoksa ve burada değişilen anlamlardan danışırsınız. Bəli, mən Atatürk dönemindən danışıram. Aslında elə 1923'ə qədər ki o savaşlar bitir, Qurtuluş savaşları vesaire. O savaşlar bittikten sonra Türkiye Cumhuriyeti'nin elanıyla birlikte ortaya çıkan bir hukuki siyasi oluşum olan modern Türkiye Cumhuriyeti. Yani bunu bu mənada deyirəm ki, bunun kökenleri, bu modernleşmenin özünün kökenleri bir əsr ondan öncəyə dönür. Yani Osmanlı'nın sonlarında bu başlayır. Bizim məşrutiyyət devrimleri var burada. İttihat Tərəqqinin Osmanlı'nın son dönemindeki çok önemli rolu var, tarixi rolu vardı. Hatta burada Türk kimliğinin formalaşması xüsusunda Azərbaycan Cumhuriyyətindən, Qazaxıstan Alaşorda Cumhuriyyətindən və Orta Asiyadakı diğer o fəaliyyətlər ki var idi orada demokratikləşməyə doğru, yəni dövlətləşməyə aslında doğru olan fəaliyyətlər, hətta Kırım'da bunların hamısının da o elitləri, onlar ki orada Türk kimliyi üzərinə dövlət qururdular, dövlətləri yıxıldıqdan sonra çeşitli səbəblərdən, birincisi məsələ Çarlıq Rusiyanın o bölgələrə daxil olması, daha sonra Sovyetlərin quruluşu və s. 1917 inqilabı ilə birlikdə. Yəni oradan qaçanların
hamısı biz görürük ki Türkiye'ye gelir ve Türkiye'de o inqilabın, o Osmanlı'nın son döneminde Batı cephesine karşı ve aynı zamanda Osmanlı'nın gelenekselliğine karşı olan bir cephe atırlar ve bu şekilde Türkiye Cumhuriyeti qurulur. Ben indi isterim sizden bunu soruşam, yani birinci sualımı gelirim. Modern Türkiye, yani Atatürk kurduğu devletten siyasi vahidi siyasiden bugüne kadar devam eden devletten danışalım. Burada burayla indi qabaqçı ve xüsusən bu son zamanlarına, eski zamanlarda ne değişikliği var? İctimada, siyasette, medyada ne değişiklikler görürsünüz? Yani siz baxanda bir çoxlu değişikliklerden danışırsınız. Onları ben isterdim ki burada bir de deyiniz. Bunu tam olarak Osmanlı dönemiyle modern Türkiye'ni mi karşılaştırırız, yoksa modern Türkiye'nin öz içindeki değişimleri? Məncə modern Türkiye'nin öz içindeki değişiklikleri danışsaq, çünkü bura çok mühümlüdür. Bura elbette həmişə Türkiye İran üzerine, İranda olan hareketlere, hatta Qacar İmperatorluğunda olan hareketlere həmişə müsbət təsir qoyubdur. Yani bir sudur ki, axıbdır. Əgər Türkiye'de su axıbsa, o su geçibdir Azerbaycan'a ve Azerbaycan'dan göyeren şeyler her yerde yayılıbdır. Ama bu son zamanlarda siz indi bir de bahslerden açırsınız. O cümleden hukuku bəşərdən söz edirsiniz. O cümleden demokrasinin anlamından söz edirsiniz. O cümleden medyada ve xalq içində calibdir ki, siz xalqın ne kadar fikri kürtlere göre değişilibdir, ne kadar kürtlere hak verirler, ne kadar onların haklarından difa edirler, bu tür bir sözlerden danışırsınız ki, bunlar İran'da hala yoxdur. Bunlardan yanı istedim danışaq. Doğrudur. Çok güzel. Burada bunu demeliyim ki, Türkiye Cumhuriyeti Orta Doğu'da qurulan ve sürekliliği olan. Burada indi 1918'de Azerbaycan'da, Güney Qafqaz'da bir seri cumhuriyetler qurulur. Bunlar sonra Rus işgaline uğruyor. Ya başka hareketler Türkiye'nin etrafında, etrafındaki bölgelerde gerçekleşir. Orta Doğu'da bir o kadar yok. Ama Qafqaz bölgesinde ya Doğu Avrupa'da gerçekleşen o modernleşme süreçleri. Bu modernleşme süreçleri ben indi dəqiqən tam olarak belki hatırlamayabilirim de. Misal üçün siz Macaristan'da alfabenin değişmesini görürsünüz. Benim hatırladığım kadarıyla Romanya'da da bu belədir ki, Kril alfabesinden şeye getirirler, Latin alfabesine getirirler. Bu 19. əsrdə gerçekleşir. Bəzi o milletleşmeye doğru Avrupa'da başlayan o dalga Fransız devriminden sonra bu dalgadan, bu dalganın nəticəsində yeni o bölgəsəl dillərin millileşmesi, ölkələrin bir-birlərindən ayrışması, yeni ölkələrin ortaya çıxması sürəci özellikle Balkan dönem, Balkan hövzəsində Türkiyəni çox etkiləyir. Bu etkiləməsinin də səbəbi budur ki, bir anlamda Türkiyənin genel olarak tarix anlayışında Osmanlının mərkəzinin Anadolu yox, əslində Balkanlar olduğu səbəbidir. Yəni o Balkanlarda bunlar daha çox etkin idilər. Balkanları mərkəz olarak, bir üst olarak, bir qarqah olarak götürmüşdür. Yəni İstanbuldan o tərəfəni, Avrupa tərəfini və orada Fransız devriminin dalgaları o bölgələrə gəldiyində biz Balkanda bəzi ayaqlanmalar, modern hərəkətlər görürük, nasionalizm üzərinə qurulu hərəkətlər, millətləşmə sürəcləri görürük. Belə Yunanistanda olur ki, Osmanlının bir torpağının bir parçasıydı. Arnavutluqda olur, Bulgaristanda olur və başqa bir çox yerlərdə olur. Bunun yanı sıra orada hətta qurulan bəzi dövlətlər iki kimlikli, üç kimlikli geçici dövlətlər var. Kimisi bir neçə ay yaşayır, kimisi neçə il yaşayır. Hətta o dövlətlərdən birisi adını unutmuş olsam da Trakya'da, Batı Trakya'da qurulan dövlətlərdən birisində rəsmi dillərin biri də Osmanlıcadır, yəni Osmanlı türkçəsidir. Ki onlar sürəkçilik içində olmurlar. Bir torpağının bir qismi
Bulgaristan'a verilir, bir kısmı Yunanistan'a verilir. Bunu demeye çalışıyorum ki, bu milletleşme dalgası Türkiye'ye gelip yetiştiğinde, Türkiye'deki kurulan 1923'te kurulan devlet bir ulus devlet, ne desem buna, ulus devlet rüyası yaşamaya başlıyor. Yani bu Türkiye Cumhuriyeti'nin bugünkü arazisini yeniden berpa eden Atatürk döneminden sonra burada bir süreç başlıyor. O da o süreçte üstten aşağıya, yukarıdan aşağıya toplumu bilinçlendirmek, toplumu milletleştirmek, kitleleri millete dönüştürmek şuurudur. Bu ki topluma yani, yukarıdan yani aşağıya belen verilir. Belen nezere gelir şey sizin bu məqalədə də bunu yazmışsınız və bu sözünüzdə də belə görünür ki, sizin fikriniz budur, cəmiyyətdə dövlət və sistem siyasidir ki, bir milləti dövlətləşdirir. Yəni ona bir hüquqi anlam, siyasi hüquqi anlam verir və onların zihninə, yəni o millətin zihninə getirdir təlimi, tərbiyyətlə, midiyə ilə, siyasətlə, təbliğatla, propaganda ilə onların zihninə getirir ki, siz bir millətsiz və onlara bir tarix yaradır, onlara bir ideoloji yaradır, onlara bir vahid eləmək üçün, onlara bir göstərmək üçün lazım ol gördüyü bir şeyləri yaradır və onlar onu hiss elədikləri sürətdə bir millət hesab olurlar. Doğrudur. Bunun da səbəbləri vardı. Doğrudur. Qatılıram sözünüzə. Yəni bir anlamda milletler necə öz kimliklərinə doğru hərəkət eləməyə başlayırlar. Bunun rişələri bir yerlərdən başlayır. Bəzi örgütlərdən başlayır, bəzi şəxsiyyətlərdən, o millətə aid olan şəxsiyyətlər qərar verirlər ki, bu millətə milli bilinc verələr. Bu milli bilinci aşıladıqdan sonra o örgütlər və daha sonra dövlət ki, millətin hamısına yayır bunu. Yəni, bunu belə düşünürəm ki, mən bir millətin %100-ü heç bir zaman o milli bilincə ulaşmaz ki, deyək ki, %100-ü ulaşacaq, sonra dövlət quracaqlar. Belə bir şey genəldə olmur. Dünyada yani biz baxdığımızda ulus dövlət şəklinə geçən bu son əsrlərdə olan oluşumların, o ölkələrin hamısında bu dövlət qurulduqdan sonra bu bilinci topluma yayır. Amma o dövləti quran o toplumun hamısı deyil. O toplumu yönətən bir iddə elitlərdirlər, bəlli bir kəsindir ki, bəlkə toplasan toplumun %10-u ya 20-si eləmir. Ancaq bu %10-20 dövləti qurduqdan sonra bunu %100-ə yaymaya çalışırlar. Bu işdə ulus dövlətləşmə sürəci olur. Ki Türkiye'de bu süreç getirildi. Özellikle bizim kimi milletler ki ne kadar orada ben o yazıda da bir şeye işaret etmiştim ki milletleşme hansı milletin meşru olması ve hansının qeyri meşru olması meselesi təqəddüm təxur meselesidir. Yani hansı millet önce milletləşibsə, öncə dövlətini qurubsa, o dünyada elə hüquqda da hətta belədir, yəni məşru sayılır. Gələcəyik, bəhsə gələcəyik, qatışacaq deyək, qatışsa əlbəttə, çox şey olacaq. Bunu mən buradan, doğrudur, bunu mən buradan şeyə qəsd edirdim ki, biz gec, yəni orada Türkiyə örnəyinin üstündə danışacaq olsaq, gec millətləşən, yəni burada Türkiyə birinci millətləşən bir dövlət deyil. Yəni millətləşmə sürəcini keçirən birinci dövlət deyil. Türkiyədən qabaq bizim Avropada İngiltərə var, Fransa var, Amerika var. Amerikanın da özünə bəlli bir şəkli var millətləşmədə. Almanya var, almanlar da var. Onların da əlbəttə sürətlərin bir çoxu sıxıntılı və dəyişik, fərqli yöntəmlər keçiriblər. Məsələn, Almanyanın bəlkə millətləşməsini Bismarck'dan belə başlayıb deyirlər. İndi burada bəhs bundan gedir ki, bu millətləşmə sürəci Avropada biz baxdığımızda görürük ki, bir Rönesansın ürünü olaraq ortaya çıxır. Yəni bunun əsas xasqahı, qalxdığı yer orasıdır. Ancaq Türkiyədə və ümumiyyətlə bizim ölkələrdə
Bu yukarıdan aşağıya verilen bir bilinçtir. Yani bizim öz toplumumuzda o filosoflar, o danışmendiler, o tarihçiler yetişmirlər ki, gələlər bu milləti millətləşdirələr. Bunlar daha çox Avropadan. Bu nə qədər millətləşmə konusunda da gec millətləşmə sürecini nə qədər gec başlayan bir millət olsa, bir o qədər də, yəni bir millət nə qədər gec başlasa, bir o qədər də daha çox borcu almaq şəkli ilə qurur. Yəni təqlid eləyir daha çox, özü ürətmir. Bu nədənlədir ki də birdən Türkiyə ilk təqlid eləyənlərdəndir və çox da başarılıdır və bu təqlidi də Fransadan yəni elədiyi təqlidi %100'lük bir şəkildə bumiləşdirib, yerliləşdirib çox sağlam bir şəkildə yerinə oturtubdur. İran bunu eləyənmədi məsələ. Ya başqa bölgədəki ərəb ölkələr eləyənmədilər, Pakistan eləyənmədi, başqaları Quzey Afrikada bunu eləyə bilmədilər. Ki bu haqda əlbəttə söhbət eləyəcək, mən eşidirəm sizi. Mən nəzərimə gəlir ki, sualı hətmən yaxşı mətrəh eləyə bilmirəm. Siz ayrı bir şeylərdən danışırsınız. Mənim heç sualıma cavab vermədiniz, yəni əslində. Mən istirdim görüm ki, Türkiyənin modern Türkiyədə bu indi dəyişikliklər nələrdən ibarətdir? Yəni misalda özünüz gətirmisiniz, hüquqi bəşərə ayrı cür baxır Türkiyə daxil. Həm dövlət səviyyəsində, həm yəni sistemi siyasi səviyyəsində, həm media səviyyəsində, həm öyrəncilər və cəmiə səviyyəsində. Media da bu cürdür. Yəni siz işarə buyurursunuz, radio, televizyonda bir gün yoxdur ki, kürtlərin haqlarına görə, insan haqlarına görə onların danışmasınlar. Mən istəyirəm bu cür bir sözlərdən danışaq ki, Türkiyədə olan dəyişikliklər bu günləri siz hiss elədiniz. Məsələn, 20 il bundan qabağına nə fərqi vardı? Doğrudur. Mən sorunun bəlkə bir qismini unutmuşdum. Onun üçün də üzr istəyirəm. Burada Türkiyədə mənim birinci o açıqlamada əslində tam olaraq qəsd elədiyim şey buydu ki, o başlarda, cümhuriyyətin başlarında bir millətləşmə röyası var idi. Yəni yuxarıdan aşağıya bunu topluma vermə, ulus dövlət düşüncəsini, bilincini, türk milləti bilincini topluma vermə şeyi var idi. Və eyni zamanda Türkiyədəki o ulusalcılıq, milliyyətçilik ilərici, modern idi. Yəni ümumiyyətlə əlbəttə nasionalistlər iş üstlərinə gəldiklərində, yəni bir dövləti qurduqlarında bunu qəsd edirəm, düzdür getmişə dayanırlar. Amma ölkənin modernləşməsini düşünərlər. Yəni bu mənada deyirəm ki, siz istəyirsiniz bir millətə əlifba verəsiniz. Siz istəyirsiniz bir millətə ifratçılıqdan alı qoyasınız. Yəni onu daha mötədil hala gətirəsiniz. Siz istəyirsiniz bir millətə modern şəhərlər, modern tikintilər yaradasınız. İmkanat, refah yaratasınız, tarix düzəldəsiniz. Bunlar hamısı modern şeylərdir. Yəni toplumu qabağa aparır. O quruzu milliyyətçilik. Mən buna yəni ön milliyyətçilik deyirəm. Dövlət qurulmadan öncəki milliyyətçilik. İşte bu milliyyətçilik Türkiyə Cumhuriyyətində 1923-lərdən ta birinci kudeta dönəminə, Türkiyədə gerçəkləşən birinci darbə dönəminə, yəni 1960-lara qədər, hətta bəlkə oraya qədər uzatmayaq da, 1945, ikinci Dünya Savaşı dönəminə qədər, Türkiyədə belə bir hal vardı. Yəni bu nədənlə gətirirlər burada əlifbanı, yeni əlifbanı, latin əlifbasını şiddətlə təbliğ eləyirlər, türk tarixini təbliğ eləyirlər və buradan bizim anlayacağımız məsələ budur ki, belə bir ortamda nə tək Türkiyədə, bəlkə dünyanın hər yerində, zaten Avropanın özündə də bu belədir. Siz bir dən Amerikada baxdığınızda, məsələn, qaralara otobuslərdə əvvəl deyin ki, Türkiyədə nə oldu ki, sonra Amerikanı ya o birisi yerləri misal bıraq onu düşünmək üçün. Yəni, sizin o sözü mən əvvəl yap belə beynin alım sonra. Xahiş edirəm. Yəni istəyirəm deyim ki, bu sadəcə Türkiyədə deyildi. Başqa yerlərdə də belə oldu. Türkiyədə bu o dönəmə qədər, 2-ci Dünya Savaşına qədər belə bir sistem var idi. Atatürkün öz dönəmində bu özü gətirir Cumhuriyyət Xalq Partisini ki, qurur, CHP-ni. İndi də ona Atatürkün partisi deyərlər. İsmət İnönü tərqi ilə. Daha sonra bunlar çox partili dönəmə keçirlər. Çox partili dönəmə keçişdə burada artıq o yuxudan oyanırlar. Yəni o röyayı, millətləşmə röyasından oyanırlar.
bir sonraki aşamaya geçirilir. O aşama nədir? O aşama demokratikləşmə aşamasıdır. O aşamada artıq Atatürk özü gətirib bu cumhuriyyəti qoyub bəzi laizmi və s. Mənim oxuduğum qədər ilə və mənim idrak elədiyim qədər ilə topluma üstdən aşağıya veribdir. Bunu açıq bir ifadə ilə deyəcək olsaq, bunu zorla veribdir topluma. Yəni, toplumu başa salıbdır. Yəni, əslində istəyirsiniz deyəsiniz ki, o dövründə millət qurmaq üçün rəhbərlər, elitlər istəyiblər bir fikri zoruna müxtəlif dinlilərə, müxtəlif qanlılara, müxtəlif nəjatlara zorla təhmil eləsin, hamı qəbul eləsin ki, nə mutlu türküm deyənə. Doğrudur. Bu, dediyim kimi, ayrı yerlərdə də belə olubdur və Türkiyədə də belə olubdur. İndi bunu gətirib yanlış da başa düşməmək lazım. O dönəmin şərtləri ilə ilgili. Yəni, onu danışacaq. Çünki bura çox mühəmmədir. Bu bəhsidən alırıq ki, onda millətin hamısına bir fikir təzriq olubdur. Buna farsda təzriqi deyirlər. O zamanda Rıza Şah da gəlir İranda. Rıza Şah deyilmək, Rıza Palani də gəlir İranda. Palanlı Rıza gəlir İranda Arya ismi və İran ismi Farsı dili ilə soxur hamının zihninə. Yəni, qanun getirdir hamı, Kürd olsun, Fars olsun, Ərəb olsun, Türk olsun, Bəlut olsun, Türkəmən olsun, nə bilim, hər kim olursa olsun, bu vahid düşünəcəyi ki, o lider və o siyasi 5-10 nəfər ya 5-10 faiz düşünürlər, onu qəbul eləməlidir. Ta bir millət yaradalar. Siz bunu Türkiyədə deyirsiniz və İranı da misal vırırsınız. Türkiyədə olubdur. Türkiyə ilə İranın qədəri əslində bu dönəmin tam sonundan başlayır. Yəni, bu İkinci Dünya Savaşı dönəminə qədər bəhs elədik. İkinci Dünya Savaşı dönəmində İranda da bilirsiniz, dəyişiklik olur. Rıza xanı göndərirlər, yerinə oğlunu qoyurlar və s. Ancaq burada məsələ budur ki, Atatürk o İkinci Dünya Savaşından bilirsiniz, öncə vəfat edibdir. Yəni, mənim qəsdim onun biraz o Atatürk'ün dönemindən sonra bir neçə il o Atatürk heymənəsi devam edir da dövlətdə. Mən ona görə bunu 1945-ə qədər deyirəm. Söhbət ancaq buradan gedir ki, Atatürk özü öz dönəminin sonlarında gəlir bu fəzanı atır. Rıza Palani bu işi görmür. Atatürk nələrdə dəyişiklik verir? Yəni Atatürk nələri açır, fərqləndirir? Atatürk çox partili dönəmə keçişin kilidini qoyur ortaya, anahtarını qoyur ortaya. Atatürk İranda sipahi danış deyidilər şah dönəmi. Burada köy institutları deyirlər. Bu sipahi danış Türkiyədəki köy institutlarının bir kopyası idi. Ondan örnəyə alınmışdı. Gedirdilər kətlərdə insanlara yazma pozma öyrədələr. Atatürk yəni bu toplumda bu alt yapıları qoydu. Toplumda konservatuarlar yarattı Türkiyədə. Türkiyəyə operanı gətdilər, sinemanı gətdilər, bilməm nəyi gətdilər. Yəni bunların hamısı, bilməm milli rəqslərin kateqorizə edilməsi, Türk sanat müziği, bilməm Türk halk müziği deyə. Yəni bunlar keçmişdə bu cür biçimlənmiş, sınıflanmış şəkildə yox idi. Bunlar Atatürk dönəmində olur və bu adamın yəni yüksək zəkası ilə, yüksək mühəndislik zəkası ilə toplumu mühəndislik eləyir, toplumun kültürünü, yəni Atatürk bir zaman millət qurmaq üçün müşəxxəs bir şüarları və simvolları götürür, onları bir millətin hamısına fərqsiz təhmil edir. Sonra bir müddətdən sonra ki, sistemi siyasi güclənir, ayaq üstə durmaq, özündən difa eləmək qudrətin alır, subata beslah yetişir, ondan sonra gəlir, yavaş-yavaş təkəssür yaradır. Yəni, başlayır təkəssürə. Hizbidən başlayır, müxtəlif modern qərb elmlərin gətirir içəriyə falan bu cür bir şeylərdən başlayır. Bu, indi dünyanın bir çox yerində olubdur. İndi mənim sualımın ikinci hissəsinə gəlirsək, modern, yəni indi Atatürkdən sonra, hətta məsələn, desək elə Atatürkün fikri bu zamanlaracan, bir 5-10 il bundan qabağacan dəvam tapırdı. Heç kəs Atatürkün qoyduğu usullarda, binalarda şək geləmirdi və hətta indi bir iddia adamlar iddiamlanırlar, əgər Atatürkün fikirlərin çox ciddi tənqidə alalar, iddiam vırılır. Heç olmasa bəzi ifrati, radikal türkçülərin tərəfindən, dövlət tərəfindən də olmasa,
ya qəzai hüquqi sistemin tərəfindən də olmasa, bəzi adamlar ittihamlıdırlar. Amma bu son zamanlarda sizin məqaləsi deyir ki, değişikler olub. Yəni, xalq arasında və mediada dahi o Atatürk yarattığı simbollar, simgeler, sistem devam etmiyor. Millet fərqini düşünür. O fərqlər nələrdir? Bilirsiniz, bu əlbəttə mən ora bir balaca təsvir verim. Atatürk'ün dönemində istibdad, despotizm yox idi. Bu bir yuxarıdan aşağıya mühəndislik idi. Yəni bu yuxarıdan aşağıya mühəndislik, ya məsələn birdən diktatorluq belə kəlməsini işlədəndə bu yanlış anlaşılmasın. Bu Rıza Pahlavi'nin ya Saddam Hüseyin'in diktatorluğu deyil. Bu burada dikta deyil. Bu toplumu mühəndisi eləmə, demokrasiyə amadələşdirmə, hazırlama diktasıdır. Yəni bu burada fərqlidir. İndi buradan sonrakı dönemdə təkəssürə getir. Təkəssürün biri budur ki, solcular və sağcılar bu ölkədə fəaliyyətə başlayırlar və milliyyətçilər. Bu qruplar bu ölkənin siyasi arenasını ələ keçirirlər. Bəli, Atatürk'ün nə öz dönemində və nə hətta ondan sonrakı dönemlərin heç birisində də bu belə deyildi ki, Atatürk'ü heç bir şekilde tənqid eləmiyələr. Bu gerçəkdən bu şekilde deyildi. Bəli, bir müqəddəsliyi var idi, bir karizması var idi. Hüquq onun ilkələrini, məbanisini qoruyurdu. Ki indi də yani belli bir oranda qoruyur. Bunlar hamısı var idi. Ama bu o mənaya gəlmir ki, tənqid olmurdu. O dönemlerden örnek verecek olsak, yani birçok yazarlar var tənqid edirlər. Atatürk'ün özünü öz döneminde gazetelerde açık açık tənqid edirlər. Ya ondan sonraki dönemlerde yazarların Atatürk'ü tənqid edildiklerini biz görürük vesaire. Yani bunlar var idi. Ama siyasi bir güclü cəryan kimi ortada yok idi. Biz görürük ki, Atatürk'ün en yakın yoldaşı İsmet İnönü bu özü bir süre xalqın oy verməməsiylə, dəstək verməməsiylə qüdrətdən gedir. Biz bunu Türkiyənin tarixində görürük ki, o da elə yarı Atatürk sayılırdı. Yəni o xalqın zehniyyətində və nizamda, yəni Türkiyənin modern hakimiyyət sistemində de elə o Atatürk'ün yarısı sayılırdı İsmət İnönü. Yəni bu mənada deyirəm ki, bunu tənqid edilirdi. Yəni bu zəminələr var idi. Biz belə düşünmüyük ki, məsələn, O zamanda, yəni bunu əgər tənqid var idi Atatürk'e mətbuatda, heç bir adam Türkiyənin tarixində siz əgər bildiniz əlbəttə, mən üçün bilmirəm soruşuram. Adam var idi, bir jurnalist, bir qəzetəçi var ki, Atatürk'ü tənqid eləmək üçün edama məhkum ola, zindana salına, nə bilim, bu tür bir şeylər var idi, işkəncə olunsun filan. Yox, bilirsiniz, indi bunlar biraz o dərin tarixi bilgiləri istəyir ki, mənim o qədər herhalde, yani bunlar dərin dediğimde, yani buranın özelliklə profesyonel bir şekilde, mesela Atatürk döneminin tarixini araştıranlar belki yaxşı bilər, ya buradakı bəzi müxaliflər bir sözlə deyə bilər. Ancaq bunun sistematik bir şekilde olduğuna inanmıram. Neden? Çünkü Atatürk döneminden sonra burada gövərən, ortaya çıxan hərəkətlər vardı ki, bunları 1960'ın darbəsiyle, kudetasıyla bu bir gündə ortaya çıxmış bir hərəkət deyildi ki, gələ onu ordunun darbəsi onu durdura. Bir gündə ortaya çıxmamışdı bu. Yəni istəyirəm deyim ki, bunun demək ki, toplumda zəminəsi var. Bunlar toplumda fəaldırlar. Və önəmli olan budur ki, Türkiyədə nəhatayi mədəni, kuruluşlar, sivil toplum örgütləri İrana nəzərən aşırı dərəcədə güclüdürlər. Demokrasinin çox önəmli təməllərindən biri də budur. Bəlkə bir başqa təməli də rəsanədir. Yəni, rəy sandığından ziyadə, oy sandığından ziyadə bunlardırlar ki, demokrasini qoruyarlar. Və bu da Türkiyədə sağlam olub, həmişə sağlam olub. Yəni, İrana nəzərən belə çox daha sağlam olub. Öz içində də, yəni, bayağı sağlam sayılır. Yəni, o dönəmdə indi Atatürk'ün tənqid edənlər vardı. Misal üçün, xilafət istəyirdilər. Atatürk bunu qəbul edəcək deyildi yəni. Yani bu burada gizlətməyə də gərək yoxdur. Bir tərəfsiz biri olaraq yani danışdığımda
bunu baxdığında, yəni Atatürk gəlib bir modern bir cumhuriyet qurub, adam deyir ki, gedək Osmanlının nəvəsini gətirək, tekrar bura şah eləyək, sistem geçsin, əski alınır. O sistem cevap verməmişdi. O sistemi rədd elədi. O sistemi bir inqilab ilə, bir neçə il savaş ilə və s. ilə gəlib Türkiyəni qurtarmışdılar. Təbii ki, bu insanların fəaliyyət etmələrinə izin verməyəcəklərdi. Yəni, indi bu tarixdə tam olaraq nə cür ittifak düşübdür, bunlarla nə cür qarşı-qarşıya gəliblər, onu bilmirəm. Amma bilirəm ki, bu tip hərəkətlər var idi və bunlara da qarşı çıxıb dövlət. Dövlət bunları bastırıbdı. Ancaq burada bir önəmli məsələ vardı. O dönəmdə və bu dönəm, Türkiyənin bu son 10 ili məsələ, 20 ilini hesablayanda, burada çox dünyada da dəyişən dəngələr var. Misal üçün, yəni Türkiyəni dəyişdirən, bu dış güclərdən söz etmirəm mən, rəsanə, yəni Türkiyənin televizyon kanalları, mətbuatı, yayın basın orqanları, bunların yanı sıra siz düşünün, Türkiyədə məsələn sosial şəbəkələrin nə qədər etkin olduğunu, Twitterdir, Facebookdur, odur, budur. Yəni bunların hamısı biz məsələ burada Türkiyədə Gəzi Parkı olaylarında da gördük ki, nə qədər etkindirlər və Türkiyədə nə qədər çox insan bunu işlədir. Mənim 2 il öncə bir xəbərdə oxuduğum bu idi ki, Türkiyə dünyada Facebook səhifəsini Facebook işlətməkdə dünyada 10-cu sıradadır. Yəni Türkiyə vətəndaşları. Dünyada Türkiyədən daha nüfusu çox olan ölkələrin sayısı ondan çox olar. Amma Türkiyə 10-cu sıradadır. Bu onu göstərir ki, burada həqiqətən internetə dəsrəslik əldə olması, internetə ulaşım çoxdur. Və burada yaşayan 10 il sürəsində, burada, bu ölkədə, Türkiyədə yaşayan birisi kimi deyə bilərəm ki, burada internetdir, bilgisayar istifadəsidir və s. olduqca yaygındır. Yəni, Türkiyədə bunlar, bu altyapılar olduğu üçün də insanların təbii o zeyniyyətini də bu medialar da dəyişdirir. Bu sosial mediada, yəni sosial web saytlarda, Twitter olsun, hər nə olur olsun, Facebook filan, bunlarda dövləti və fikirləri, dinləri, yəni müxtəlif şeyləri ələşdirirlər, Nəcadızadı ələşdirirlər, yoxsa məsələn İran kimi bəzi şeyləri danışma, o şey danışarsan tutarlar falan, bu tür bir şeylər də var. Ələşdirirlər Türkiyədə, yəni bu birdən baxın, misal üçün bu BBC Parsa sürəkli görürsünüz ki, Türkiyə haqqında birdən xəbərlər yayılır ya başqa farsça media orqanlarında ki, Türkiyə dünyanın ən çox qazetəci həbsdə olan üzrəm qazetəcisi məsələ sahibi olan ölkələrdən birisidir. Yəni Türkiyədə çoxdur bu filan vəsairə. 150 nəfər miymiş, 130 nəfər miymiş, nə qədər. Bunlar bilirsiniz nə cürdürlər. Bunlar İranın İrandakı şərtlərlə bunu düşünməmək gərəkir. Misal üçün, burada bir iddia qazetəcilər var ki, atıblar içəyə. Bunu yəni özləri də inkar etmiş, kimsə də inkar etmiş. Məsələ buradadır ki, bir iddiası vardı, gerçəkdən misal üçün PKK ilə işbirliyi içərisindədir. İç-içədir. Əslən o örgütdəndir. Gedib xəbər niqarlıq, qazetəcilik kartı alıb, qoyub cibinə, tutulanda qazetəci tutuldu. Ya başqa örgütlərdən, ya misal üçün Türkiyədə çeşitli İslamçı örgütlər, təşkilatlar vardı ki, bunlar da, məsələn, bəzi qazetəciləri vardı ki, gerçəkdən bir yerə işləyirlər. Yəni, qazetəci bir yerə işləyər, bu normaldır. Amma mənim qəsd elədiyim şey, bir, sanki şey yasaq təşkilatlara, yəni hüquqən, qanunən yasaq olan örgütləri, bir də məsələn PKK bir terror örgütüdür. Bunu sadəcə Türkiyə demir ki, terror örgütüdür. Bunu dünyanın ölkələrinin yarısı belə qəbul edir. Amerika da qəbul edir. Yəni, İndi Türkiyənin mediasında beləsi mən mətrəh edeyim. Çünki bu İranda da əgər bir jurnalisti istirlər tutalar, məhkum eləyələr. İcazə buyurun, elə bir ara verək indi ki, belə oldu. Bu aradan sonra yenə görüşək, danışaq. Bir neçə dəqiqədən sonra xidmət izləyək. Buyurun.